Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Heydər Əliyev adına Tiflis Dövlət Peşəkar Azərbaycan Dram Teatrının keçmiş aktyoru Fazil Bayramov vəfat edib. Bir yazı reportu istinadən xəbər verir ki, onun ölümünə koronavirus infeksiyası səbəb olub. Gənc aktyor yarım aya yaxın xəstəxanada müalicə olunsa da, həkimlər onun həyatını xilas edə bilməyiblər. ARB TV-nin onun sirri verilişinin növbəti qonağı aktrisa Pərvin Abıyev olub. Tanınmış aktrisa sənətindən qazandığı ən yüksək məbləği açıqlayıb, simo olduğum üçün bir dəfəyə 80 min qazanmışam. Bir çox filmlərə çəkilmişəm. Reklam roliklərinə müəyyən məbləği çəkilirəm. Mənim film, reklam və sosial şəbəkələr üçün fərqli qiymətlərim var. Azərbaycanda 80 min heç nədir, kiçik məbləğdir. Türkiyədə bundan qat-qat yüksək qazanırlar.